Əziz tədbir iştirakçıları, çox hörmətli şəhid anaları, şəhid ataları, şəhid ailələri, əziz tələbələr, hər birinizi salamlayırıq. Artıq ənənəvi hal alıb ki, biz hər ay şəhidlərimiz unudulmasın deyə, vaxtından, zamanından asılı olmayaraq bütün şəhidlərimiz unudulmasın deyə silsilə tədbirlər keçirdirik. Mingəçevir Gənclər Evi ilə yanaşı. Deməli, bu tədbirimiz də 1994-cü ilin aprel şəhidləri və 44 günlük müharibə zamanı şəhid olan Etibar Mahmudovun əziz xatirəsinə həsr olunub. Əvvəlcə sizdən xahiş edirik ki, qalxaq şəhidlərimizi bir dəqiqəlik sükutla yad edirik. Azərbaycan Respublikasının dövlət himni səsləndirilir. Allahdan rəhmət diləyirik bütün şəhidlərimizə. Allah hər birinin ruhunu şad eləsin. Allah yerdə qalan şəhid ailələrinə səbir versin, dözüm versin inşallah. Əvvəlcə mən Gənclər Evinin rəsmisi Aynaz müəlliməyə qonaqlarımızı salamlamaq üçün söz vermək istəyirəm. Hər birinizi tədbir işlərini hər birini salamlayıram. Xoşlu əyləşsinlər. İştirakçılarını salamlayıram. Hər biriniz xoş gəlmişsiniz, əzizlərimiz, əziz şəhid anaları, şəhid ailələri və burada bugünkü gündə tələbələr çoxluq təşkil edir. Çox sevindirici bir haldır. Onlar da çox sağ olsunlar ki, gəliblər, iştirak edirlər. Və mən bu silsilə halını alan bu tədbir üçün ilk öncə təşkilatçılara təşəkkürümü bildirirəm. Doğrudan da sizin gördüyünüz iş çox təqdirə layiq bir hərəkətdir. Çünki bilirsiniz, hər kəs əslində hər gün, hər gecə bəlkə də tək öz şəhidini anır, onun xatirəsini yad edir. Amma məhz belə bir günlərdə, hər ayın bir günündə biz bura yığışaraq hamılıqla sırf o hər neçə şəhidi yad edirsə, iki şəhidi, onun ruhları şad olur. Onların xatirəsinə dualar oxunur. Bu çox gözəl bir haldır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İnsan çox fərqli bir məxluqdur. Çünki bilirsiniz, hava bax gördüyünüz kimi qar yağırdı, hər yer qar idi. İndi heç elə belə qar yağmır, hər yer günəş çıxıb qar əriyir. İnsan da elə bir ki, duyğuları bir-birini əvəz edir, həmişə dəyişir. Məsələn, bizim də sevinç duyğularımız, qorxudur, kədər bir-birini əvəz edir. Amma yeganə duyğu, itki və darıxmaq duyğusudur ki, insanı heç vaxt tərk eləmir. O daim insanın qəlbində ilk günkü kimi qalır. Ona görə də bütün şəhid analarına, şəhid atalarına, bacılarına, qardaşlarına, burada olmayan şəhid övladlarına hər birinə səbir diləyirəm. Öz adımdan, Gənclər Evinin ailəsi adından.
Bilirsiniz ki, dünən Xocalı soyqırımının 33-cü il dönümü idi. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə məhz Xocalı faciəsi baş vermişdi. Biz bu tədbir vasitəsilə 33-cü il dönümü idi Xocalı soyqırımının, Xocalı faciəsinin 33-cü il dönümü dünənlərimə. Bilirsiniz ki, biz bu günlər bu tədbirlər sayəsində, sizin bu gördüyünüz tədbir sayəsində biz orada şəhid olanların və bizim intiqamımızı gedib alaraq şəhid olanların xatirəsini yad edirik. Bu çox bir möhtəşəm bir addımdır. Bütün şəhidlərimizə rəhmət diləyirik, ailəsinə də başsağlığı diləyirik. Allah səbrinizi versin. Bugün həqiqətən həm Xocalıda, həm Azərbaycanın bir vaxtlar işğal olmuş bütün bölgələrində Azərbaycanın üç rəngli bayrağı dalğalanır. Buna görə də həqiqətən şəhidlərimizə borcluyuq. Allah hamısının ruhunu şad eləsin inşallah. Mən təklif edirəm ki, əvvəlcə filmimizi izləyək. Çox xahiş edirəm, film vaxtı səssizliyə, telefon səssizliyinə də riayət edək ki, inşallah nizamda olsun. Allah səbir versin bütün şəhid ailələrinə. Kəş hər dəfə deyirik bunu, kəş 90-cı illərdə də kadrlarımız əlimizdə olardı. Onlar barəsində bəzən heç şəhid ailələrindən şəkil tapmaq olmur. 90-cı şəhid ailələrindən çox çətin bir dövr idi. Kəş, yəni fürsətimiz olaydı, bütün şəhidlərimiz barəsində belə bir kliplər yığa biləydik. Allah ruhlarını şad eləsin şəhidlərimizin. Mən çıxış eləmək üçün sözü Mingəçevir İcra Hakimiyyətinin nümayəndəsi Polkovnik Leytenant, özü də 44 günlük müharibə iştirakçısı Seymur müəllim Hidayətova vermək istəyirəm. Salam, hər vaxtınız xeyir olsun. Dəyərli şəhid ataları, şəhid anaları, şəhid ailəsi üzvləri, qazilər və tədbir iştirakçıları. Bayaq qeyd olundu, mən də istərdim ilk öncə bizim 33 il bundan öncə Xocalı şəhərində törədilmiş qətliamla bağlı bir neçə kəlmə deyim. Dünən Respublikanın hər bir şəhər və rayonunda olduğu kimi Mingəçevir şəhərində də 33 il bundan öncə Xocalıda törədilmiş qətliam nəticəsində şəhid olmuş, həyatını itirmiş insanların xatirəsi anıldı. Və eyni zamanda bildiyiniz kimi Mingəçevir şəhərində də Xocalı sakinləri bir neçə ailə var, hansı ki illərdir Mingəçevirdə yaşayır və onlarla bağlı şəhər icra hakimiyyətində tədbir keçirildi. Ancaq bu tədbir əvvəlki illərdən fərqli olaraq başqa formatda keçirildi. Yəni illər boyu neçə illər idi ki, o sakinlərlə görüşdə ancaq arzu olunurdu, dua edilirdi ki, inşallah ki, gələn il öz ata-baba torpaqlarınıza qaydasınız və bu il artıq o insanlar, belə deyək, bir növ onların öz ata-baba torpaqlarına qayıdışı kimi qeyd olundu və tezliklə onların öz torpaqlarına qayıdılması arzu olundu. Amma əlbəttə ki, o qayıdış təbii ki, tamam başqa bir hiss olacaq onlar üçün. Çünki onlar oradan çıxanda hansı vəziyyətdə çıxmışdılar və yenidən ora qayıtmaq çox ağır bir, yəqin ki, mənzərə olacaq. Ancaq hər bir halda onların da qayıtması, bugün biz barələrində danışdığımız ruhlarına hörmət, ehtiram əlaməti olaraq keçirilən tədbirlər nəticəsində biz tanıdığımız şəhidlərin sayəsində müharibədə sağlamlığını itirmiş bizim əhlilərimizin, qazilərimizin və eləcə də iştirakçılarımızın sayəsində inanırıq ki, o torpaqlara inşallah ki, qayıdacaqlar. Bugün biz yenə birinci Qarabağ müharibəsi şəhidləri, 94-cü ilin aprel şəhidləri və eyni zamanda Vətən müharibəsi şəhidi Etibar Mahmudovu bir daha xatırladıq, andıq və elə onların yenə qeyd etdiyim kimi ailə üzvlərinin dilindən onlar barədə xatirələrini bölüşdülər. Əlbəttə ki, biz kimlər indi bu insanları vaxtı ilə bir yaxın qohum olaraq, qonşu olaraq tanıyıbsa, o vəziyyətdə də inanıram ki, onlar həmin xatirələr qalır. Burada 94-ün şəhidlərinin içində Vidadi Əliyev var. Yəni, mənim köhnə yaşadığım, belə deyək, qonşu binada yaşayıb. Məsələn, mən bu gün də o ərazidə yaşamasam da ancaq
həmin dövrlərdə bilirəm ki, yadımda qalan 5 şəhid var idi. Hansı ki, Qurbanov Qüdrət Paşaoğlu, Həsənov Elşən Möhbətoğlu, Əliyev Firuz Qaraşoğlu, Həsənov Ruslan Qasayoğlu və Əliyev İdadi Nəcəfoğlu. Və bu insanlar mənim köhnə qonşularım olub, onlar hər biri 1-ci Qarabağ müharibəsində şəhid olmuş bizim qəhrəman qardaşlarımızdır. Mən onları bu gün də bu tədbirləri keçirəndə, xatırlayanda onları gördüyüm kimi xatırlayıram. Kimisini ciddi bir qarmon müəllimi kimi, kimisini bir musiqisi kimi, sakit, xoş xasiyyətli, kimisini dəliqanlı bir oğul kimi. Bu qaydada da mən onları inanıram ki, nə qədər ki yaşayırıq, belə də xatırlayacaq. Ancaq xalq o igidləri tanımasa da, sonradan tanısa da, əlbəttə ki, onlar bizim qəlbimizdə daima xalqın, millətin, belə deyək, xilaskarları kimi tanıyacaqlar. Çünki biz deyirik bir də hərdən ki, torpaq uğrunda ölən varsa vətəndir. Əlbəttə ki, biz bilirik 1-ci Qarabağ müharibəsində, indi əvvəlki dövrlər, mən demirəm, hələ 20-ci əsrin sonları, 90-cı ilin əvvəllərindən danışaq. Bu törədilmiş cinayətlər, belə deyək, hamısı hərbi cinayətlərdir. Görürük indi həmin o hərbi cinayətkarların, demək olar, 15 nəfəri artıq Bakı məhkəmə kompleksində bu günlərim mühakimə olunurlar və yəqin ki, layiqli cəzalarını da alacaqlar. Elə yadıma düşmüşkən deyim, bu Xocalı faciəsi ərəfəsində yəqin hamı sosial şəbəkədə izləmişik. Yeni bir cinayətkar ifşa olundu, hansı ki, o Gürcü bloger onu paylaşdı və bütün dünya yenidən o erməni xislətini, erməni, necə deyim, o vəhşiliyinin şahidi oldu ki, yəni, baxmayaraq illər keçib, 30 ildən artıq bir dövr keçib və erməni generalı özü-özünü ifşa edir ki, bəli, mən kəsmişəm, mən doğramışam. Yəni, bilirsiniz, mən dünənlərim öz statusumda da paylaşmışdım ki, bəli, erməni terror quldurlarının 33 il bundan öncə Xocalıda törətdikləri bu gün də bizim qəlbimizdə, belə deyək də, onlara qarşı bir nifrət hissi yaradır. Yəni, tarix bunu heç vaxt unutmayacaq və erməni vəhşiliyi, insanlığın üzqarasıdır, erməni vəhşiliyi ən böyük cinayətdir. Və inanırıq ki, o cinayətkarlar gecə tezi öz layiqli cəzasını alacaq. İnanırıq buna. Allah ruhlarını şad etsin, ruhları şaddır, inanırıq. Ona görə ki, həm onların uğrunda can verdikləri torpaqlar azaddır və həm də həmin cinayətkarlar bugün mühakimə olunur. Allah şəhid ailələrinə də çoxlu dözüm, səbir versin. Ruhları şad olsun şəhidlərimizin. Diqqətinizə görə təşəkkür. Yenə də auditoriyamız zəngindir, tələbələr iştirak edirlər burada. Yəni, tələbələrin iştirakını mən çox arzuluyuram, çünki gəncliyimiz sizə əmanətdir. Allah hər birinizdən razı olsun. Və xüsusilə tələbələrin burada iştirakı üçün əziyyət çəkən şəxslərdən biri də Mingəçevir Dövlət Universitetinin baş müəllimi, pedaqoq, psixoloq İlham İsmailovadır. İnşallah müəlliməyə söz vermək istəyirik. İlk öncə dəyərli şəhid ailələrini, sonra bütün auditoriyaya müraciət edib salamlayıram sizi. Biz Pünhan müəllim, Cavid müəllim, mən ilk dəfə bu yola başlayanda, bu incə, bu uzun yola başlayanda məqsədimiz ondan ibarət idi ki, biz şəhidləri tanıdaq və əsasən də gəncləri bu işə cəlb eləyək, gənclər yəni bu yolu davam etdirsinlər. Biz hər kadra baxdıqca nə qədər böyük mənəvi itkiləri verdiyimizin şahid oluruq. Necə bir oğulları itirdiyimizin şahid oluruq. Yəni, bu vətən bizə onlardan əmanətdir və o mənəvi dəyəri, mənəvi başa düşərək, yəni o uşaqların, o gənclərin, onlar da gənc idi. Yəni, burada əyləşən gəncləri özümü tuturam ki, onlar gəncliyinin ən gözəl illərini fəda verdilər bu vətən yolunda. İndi növbəti estafet bu gənclərindir. Mən müharibə arzulamıram, amma bu vətənin çiçəklənməsi, bu vətənin abad olması, indən sonra yaşaması, tanınması yeni gələn nəslin üzərinə düşür. Yəni, əsas məqsəd də həm də bu gənclərin tanıdılmasıdır.
Açıq etiraf eləyək ki, robotlaşma zamanında yaşayırıq. İnsanların hissləri get-gedə ölür. Mənəvi aşılanmanı hiss eləyirik hər birimiz. Amma bugün bu tədbirdə iştirak edən hər bir kəsdə bir mənəvi uyanış olur. Hisslər formalaşır. Biz oğulları tərbiyə edən bu analara, atalara minnətdarıq. Mən bu günlərim yeni qruplara dərsə başladıq, yeni semestrdir. Mən şəhid analarını tanıdanda, məsələn, İlmi xanımın adını çəkəndə qrupdan gördüm, uşaqlar deyir ki, müəllimə biz tanıyırıq, biz getmişik. Yəni, mən şad oldum. Yəni, tövsiyəm də ondan ibarətdir ki, şəhid ailələri heç kəsdən heç nə ummur. Şəhid ailələri yalnız diqqət istəyirlər. Onlar hiss eləyəndə ki, onların uşaqlarına maraqlanan var, şəhidlər xiyabanına ziyarətə gələn var, onların uşaqlarını kimsə xatırlayır, gəlir, maraqlanır, onda şəhid ailəsində də biraz sakitçilik yaranır. Yəni, ona görə də gənclər müntəzəm olaraq getməlidirlər. Məsələn, İmmananı dedim, İmmana təkdir. Həyat yoldaşını da itirib, bir yeganə evladını itirib. Yəni, belə anaları həmişə diqqətdə saxlamaq lazımdır. Mən, yəni, yolum həmişə şəhidlər xiyabanının yanından düşür. Bəzən görürəm ki, tək-tək ziyarətə gələnlər var. Mən həmişə deyirəm ki, mən adətən mərasimdən mərasimə şəhidlər xiyabanına getmək istəmirəm. Çünki orada elə adamlarla rastlaşıram ki, onlar məcburən ora gəliblər, tədbir xatirinə ki, hə, gəldik. Amma bizim mənəvi borcumuzdur ki, həmişə gedək ziyarət edək. Şəhid anası orada aşağı əyilib, daşı təmizləməli deyil. O gəlib görməlidir ki, o daş parlayır. Yəni, hər birimiz getməliyik, ziyarət eləməliyik. Çünki yəni, biz onlara borcluyuq. Hər mənada borcluyuq. Həm də o mənada borcluyuq ki, deyir, qaliblər mühakimə olunmur. Uzun müddət bizim dövlətimizin səsi heç harda eşidilməyib. Heç harda. Yəni, çox saya sayılmırdı dövlətimiz. Amma qalib olandan sonra artıq səsimiz bütün dünyaya səs saldıq. Yəni, bizim ölkəmizin adı, şərəf, ləyaqət timsalı kimi bütün dünyaya yayıldı. Yəni, o qara ləkəyin silinməsinə görə, dövlətimizin bugün qüdrətli olmasına görə biz o şəhidlərə borcluyuq. Sağ olun, təşəkkür edirəm. Gətir, qoy bura. Deməli, biz 2 ay öncə bir müsabiqə təşkil elədik. Elə bir məzarın başında layihəsinin bir çəkilişlərindən suallar hazırladıq ki, həm də o köhnə, belə deyək də, çəkdiklərimiz də itib batmasın. Hamısı internetdə, YouTube portalına yerləşdirilib. Dedik, həm də o videolar yenidən izlənilsin. Və 40 sual təşkil olundu birinci və ikinci mərhələdə və bu 40 sualın deməli 30 sualı 1-ci Qarabağ müharibəsi 1992-ci ilin Mingəçevirin şəhidləri barəsində, 10 sual isə 44 günlük müharibənin şəhidləri barəsində yenə də sıraya riayət eləməklə tərtib olundu və qaliblərimiz var. İnşallah bu layihəmiz də davam edəcək, bizim tədbirlərimiz getdikcə digər vermədiyimiz sualları da digər müsabiqələrdə verəcəyik ki, şəhidlərimizi gənclərimiz daha çox tanısınlar və maariflənsinlər. Mən əvvəlcə istəyirəm ki, bura 3 nəfər qalibimizi dəvət eləmək üçün, onları tərtib eləmək üçün şəhid Əli və İslam Əhmədovların anası Sevinç xanımı dəvət eləyək, Sevinç ananı. Siz burada dayanın, ana zəhmət olmasa hədiyyələrinizi təqdim edərsiniz. Mingəçevir Dövlət Universitetinin tələbələri birinci tərtib olunur. Samir Rüstəmov bir məzarın başında layihəsi birinci və ikinci müsabiqə mərhələsində birinci yer tutduğuna görə tərtib edilir. Təbrik eləyək, alqışlayaq inşallah. Keçin ananın yanına.
hədiyyələr də sizindir. Həm Əli və İslam haqqında kitab. Hədiyyəniz birinci yer olduğuna görə. Allah gənclərimizi qorusun, vətənpərvər gənclərimizi və Atoriyadan xahiş edirik ki, bundan belki müsabiqələrdə tələbələr yaxşı iştirak eləsinlər inşallah. Çox təşəkkür edirik. Anasız getməyin. İkinci yer Nihat Məmmədov. Buyurun. Buyurun. Üçüncü yerimizin qalibi Mingəçevir Dövlət Universitetindən Zəhra Ələkbərzadə. Təbrik edirik. Bunları da verin. Mütaliə edərsiniz inşallah kitabları, oxuyarsınız. Seviniz Hanım, çox sağ olun. Allah razı olsun sizdən. Şəhidimiz Etibar Mahmudovun anasını dəvət edirik, Əsmay ananı. Mingəçevir Turizm Kollecinin tələbələrini təltif etmək üçün. Birinci yerin qalibi Bir Məzarın Başında layihəsi birinci və ikinci müsabiqə mərhələsində birinci yer Mingəçevir Turizm Kolleci Lətifə Əhmədzadə. Buyurun. Bunlar da onun hədiyəsidir. Yine Əli və İslam haqqında kitabdır. Mütaliə edərsiniz. Ya Allah. Siz keçin ikinci yeri dəvət edək. Nərminə Pənahova. Bunu birinci təqdim edeyim. Təbrik edirəm arkadaşlar. Bundan da böyük. Bir dəqiqə gözlüyüm bu kitabı da verir. Sualların cavabını da. Üçüncü yerin sahibi İlham İbrahimli. Buyurun. Bu kitabı da cevaplar verin. Asma'nın sözünüz varsa keçin bura. Bəli, təbrik edirəm. Sağ olun. Allah canınıza sağlıq versin. Allah hamımıza can sağlığı versin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Məni bugünkü günü tək qoymadınız, gəldiniz. Hamınıza qurban olun, dərd ortaqlarım, can yoldaşlarım. Allah hamımıza kömək olsun. Allah kimin balasına, kiminin həyat yoldaşına, kiminin nətər deyimə, cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Allah hamımıza can sağlığı versin. Sağ olun. Siz də çalışıb elə bir yadımdan çıxartdın əsas məsələləri. Allah sizə dəyməsin, Cavit müəllim, Pünhan müəllim. Siz ki, belə projelərə qol çəkisiz, belə xeyirxah işlər görürsünüz, şəhidləri unutmursunuz, unutturmursunuz. Daima bizimləsiz, bizi də unutmursunuz. Allah sizə can sağlığı, uzun ömür versin. Allah bu işlərinizdə də sizə böyük-böyük nailiyyətlər, Allah bundan da yaxşı ne deyirlər, projelər olsun, həyata keçirdəsiniz, hamısından yaxşı olsun. Sağ olun, Allah uzun ömür versin sizə. Biz çəkiliş eləyəndə şəhidimiz Mirzağa Fətəliyevin həyat yoldaşı
Bakıdaydı, indi Bakıdan gəlib. Əgər buradadırsa, bir neçə kəlmə. Ne diyeyim ya, olsun ya, düzü. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Yerləri cənnət olsun, valideynlərə səbir versin. Evlatlarını Allah uzalarını uzası eləsin. Şəhid ailələrindən, şəhid analarından, atalarından kimin sözü varsa yaxınlaşsın. Qazilərimizdən Aygün xala gəlin. Salam mənim əziz şəhid anaları, ataları, bacı və qardaşlarım. Bugünə də şükür ki, torpaqlarımız alındı. Dünənlərin mən Bakı şəhərində Xocalın soyqırımının 33 ilində idik də. Türk səfirliyindən oradaydıq. İnansız, bu müharibə Xocalın soyqırımı 20 yanvar bizim bu uşaqlara, gənclərə vətənpərvərliyi öyrətdi. Çox sağ olun siz analar da ki, belə evlatlar yetişdirdiniz. Bu Xocalı soyqırımı, nəinki Xocalı soyqırımı, heç birini biz unutmalı deyilik. Evlatlarımızı o tərbiyəyə böyütməliyik ki, heç bir devlət öz torpağından sərhəd deyil. Ancaq biz Azərbaycan. O gün olsun Zəngəzur, Göyçə, Dələləz torpaqlarımızda alınsın. Sizə bir dünən yox, sırağı ayında 25 fevralda mən Asan kommunala girdim. Girdim Asan kommunala sənədlərə görə. Girəndə kimin şəklini görsəm yaxşıdır birinci. Heç mən bilməzdim ki, mənim oğlum Əli və İslamım Asan kommunalda. Orada yerdə oturdum, ağladım. Axıran qaldırdı, bibi nə olur? Dedim, nəyin ki sizi, bütün Azərbaycan, bütün dünya tanıyır. Bizim şəhid analarımızı Allah canlarını sağ eləsin. Türkiyəyə gedəndə Erdoğan qardaşım Sevinc ana ilə mənim şəkilim var idi. Onu görüb bir an sizə baxıbdı. Deyib, hə, bu ablamın yerlisidir. Sonra deyibdi köməkçisinə. Biz, siz anaları heç vaxt unutmalı deyilik. Nəinki evlatlarınızı, sizi də yad eləməliyik. Bizim bu vətən borcumuzdur. Kim ki öz xalqını, vətənini, torpağını sevir, belə olmalıdır. Allah Cavid müəllimə də, Pünhan müəllimə də, İlhamə müəllimə də canını sağ eləsin. Mən Azərbaycan çox yerlərində gəzirik də. Bu proyekt, bu proje heç harda yoxdur. Həqiqi belə yekəxanalıq eləmirəm, Mingəçeviri tərifləmirəm. Bu həqiqi bir məzarın başında proyekt heç harda yoxdur. Çox sağ olsun hamı gəlirsiniz, iştirak edirsiniz. Bizim bu borcumuzdur. Mən bugün gəlməliydim. Cavid müəllimin statusunda gördüm ki, biz bir məzarın proyektinə mən dünən axşam gəldim. Borcumdur. Sizlərin yanınızda olmalıyıq. Maddi yox, mənəvi dayaq durmalıyıq. Bir-birimizə can deyib can eşitməliyik. Allah canınızı sağ eləsin. Çox sağ olun ki, gəlmisiniz. Siz gənclərdə bizim kimi vətənpərvər olun ki, biz yenilməz devləti, yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan xalqı. Çox sağ olun.
Sonda sözü gənc qazilərdən olan Ceyhun müəllimə vermək istəyirik. Ceyhun'a da bulasın inşallah. Siz bağlayarsınız. Eldar kişi oradan alıp baklar. Allah mütləmi şəhidlərimizə rəhmət etsin. Xocalı faciəsi barəsində müəlliməmiz, bir də Seymur müəllim danışdı. Təkrar olmasın deyə mən başqa mövzu ilə yaxınlaşıram. Bəli, mən həm 44 günlük Vətən müharibəsinin iştirakçısı, ehtiyatda olan gizirəm. Gənc Qazilər İctimai Birliyi Mingəçevir şəhər filialının mətbuat katibiyəm. Elə bir şey var ki, müharibədən öncə tanıdığım şəhid ailələri var. Floranalı, Niyazimizin anasıdır, var, İlkinin anası var, çoxlarını tanıyıram. Və 44 günlükdən sonra tanıdığım şəhid ailələri oldu. Mən çox gənc yaşları deməyim, institutu təzə qurtarmışdım. Mən anamı itirdim 24-25 yaşımda. Mən məhz anama həmən vaxtı ehtiyacım olan bir vaxtda neysə 44 günlükdən sonra aldığım travmalardan olayı mən Mingəçevir şəhərində xəstəxanalarında yatanda, mən məsələn Məşdağada, Şəkidə yatıram. Sırf mərkəzi xəstəxanada yatanda mənim bu ailə vəziyyətimi, mənim bu problemimi dərindən bilən Əsmaya anam var. O xəstə canınla, narahat canınla mənə yeməklər pişirib gətirir. Və gəlmədiyi günlərdə zəng edir, onu yedinmi, bunu geyin, bunu elə. Yəni, sağ olsun, mənə analığımı unutturmadım. Allah sənin canını sağ eləsin. Etibarı maraqlandım, etibar dedi elə sənin xasiyyətli olubdur, deyib, gülən, gülərüz. Belə hamının problemlərinin yanında olan. Belə onu demək istəyirəm ki, yəni tanımadığım ailələrdə ailəsinə getdikcə, atasından, anasından, bacısının, qardaşını gördükdə bilirsən ki, o qardaşımız necə olubdur. Yəni bu qədər. Çox danışa bilmirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qarşınızda baş əyirəm. Başımız. Allah kömək etsin. Aha, Cavid müəllim, hər də bunu unuduram, mən. Cavid müəllim, Pünhan müəllim, çox sağ olun. Allah sizləri var eləsin. Çox gözəl layihədir. Davamı gəlsin inşallah. Yorulmayın, bezməyin. Yaxşı olsun inşallah. Allah canınıza sağlıq versin. Var olun. Sizdən bir neçə dəqiqədə xahiş eləyək, səbirli olun, yekunlaşdırıq. Şəhidimiz Nəriman Xasməmmədovun qardaşı bir neçə kəlmə demək istəyir. Mən əvvəli buraya gələnin hamısını salamlayıram. Bütün şəhidlərə Allah rəhmət etsin. Qazilərimizə can sağlıq. Mən çəkilişə baxdım, qardaşım barədə məlumat az verilib. Mənim qardaşım Xasməmmədov Nəriman Muradoğlu 25 dekabr 1964-cü Mingəçevirdə dünyaya gəlib. Bir nömrəli orta məktəbin 8-ci sinifi qutarıb, 79-a gedib 39 nömrəli peşə məktəbə. Rəngsaz suvaxçı, oğlanı qutarıb 84-86-cı illərdə Rus Federasiyasının Krasnoyarsk vilayətinin Sayanogorsk şəhərində hərbi xidmətini çəkərək gəlib. Gələndən sonra 90-cı ilə kimi azcı olmuş idarəsində fəhləşdiyi ordunaca çıxıb toğculuq kombinatına gelib. 93-cü ilin avqustunda Qarabağ döyüşlərinin olduğundan müharibəyə qatılıb. Yəni, mən onu axırın səfər gəlib getməyini görmədim, amma bir qardaşım kimi mən ondan fəxr duyuram, qürur duyuram ki, mənim qardaşımdır. Bu qədər. Allah kömək etsin. Allah hər birinizdən razı olsun. Allah sizlərə can sağlığı versin. İnşallah gələn ay tədbirimizdə görüşmək ümidi ilə. Allah köməyiniz olsun.